Əziz kanal izleyiciləri, Kosmos Yaşayış Kompleksində kirayə mənzilimiz var. Girişdə sağda belə bir qonaq otağı. Mətbəx. Biz 7-ci mərtəbədəyik hal-hazırda. Bizim otaqlarda kondisioner var. Ümumi sanitar qorşağı. Yataq otağı. Və bunun özündə sanitar qorşağı var. Və balkonu. Da növbəti yataq otağı. Bu təklif 850 manatdır. Bakıda evlərin kirayəsi ilə bağlı kimə maraqlı olsa aşağıdakı nömrələrə yaza bilər.